Başlayaq. Deməli, Əl-cüz'ul əvvəlu birinci cüz. Əd-dərsul əvvəlu. Bəzi deməli nüansları da istərdim qeyd edeyim. Bu kitabla yanaşı kitabın içində keçilən yeni sözləri vizual olaraq səsləndirəcəm. Həmçinin də yalnız ərəbcə deməli səsli, həmçinin də video şəklində paylaşacağam. Dərsə baxdıqdan sonra yeni sözləri vizual olaraq əzbərləməyiniz üçün, daha rahat əzbərləməyiniz üçün o videoya baxmağınız, həmçində gündəlik olaraq deməli səsli olaraq dinləməyinizi, yalnız ərəbcə variantı səsli olaraq dinləməyinizi sizlərə tövsiyə edirəm. Bu barədə inşallah daha sonra danışarıq. İndi isə keçək kitabımıza. Əd-dərsul əvvəlu. Birinci dərs. Əvvəl birinci deməkdir. Həzə işarə vəziyidir. Tərcüməsi deməli bu deməkdir. Kişi cinsi üçün istifadə olunur. İndi isə keçək deməli oxumağa. Həzə beytun. Bu evdir. Həzə məscidun. Bu məsciddir. Həzə bəbun. Bu qapıdır. Həzə kitabun. Bu kitabdır. Həzə qələmun. Bu qələmdir. Həzə miftahun. Bu açardır. Həzə məktəbun. Bu yazı stoludur. Həzə sərirun. Bu çarpayıdır. Həzə kursiyyun. Bu kürsüdür və yaxud da stuldur. Davam edək. Mə həzə. Mə deməli sual ədatıdır. Tərcüməsi nə deməkdir? Burada qeyd edək. Nə? Həzə isə bu. Bu nə? Sonluq şəkilçisi olan deməli xəbər şəkilçisi olan dir şəkilçisini isə biz özümüz qoyacağıq. Bu nədir? Demək. Mə həzə. Bu nədir? Həzə beytun. Bu evdir. Əhəzə beytun. Bu evdirmi? Deməli, əlif qarşıda gördüyümüz bu əlif istənilən bir adi cümləni sual cümləsinə çevirmək üçündür. Məsələn, həzə beytun. Bu evdir. Əl gətirəndə, əlif gətirəndə olur. Bu evdirmi? Və yaxud da bu evdir. İntonasiya ilə də deyə bilərik və yaxud da m+4 şəkilçisi də əlavə edə bilərik. Bu evdirmi? Və yaxud da bu evdir. Naam. Bəli. Həzə beytun. Bu evdir. Mə həzə. Bu nədir? Həzə qamisun. Bu köynəkdir. Əhəzə sərirun. Bu çarpayıdırmı? Lə. Həzə kursiyyun. Xeyr. Bu stuldur və yaxud da oturacaqdır. Həmçində kürsü kimi istifadə olunur bizim dilimizdə də. Əhəzə miftahun. Bu açardırmı? Lə. Həzə qələmun. Xeyr. Bu qələmdir. Mə həzə. Bu nədir? Həzə nəcmun. Bu ulduzdur. Davam edək növbəti səhifəmizə. Təmrin, çalışma və yaxud da deməli ev tapşırığı deyə bilərik. Mə həzə. Bu nədir? Cavabını deyirsiniz. Həzə miftahun. Bu açardır. Yeri gəlmişkən bundan əvvəl dərslərimizə tətbiq etdiyimiz qaydanı yenə tətbiq edirik. Əgər özünüzü yoxlamaq istəyirsinizsə, videonu gedən zaman saxlayırsınız və cavab verməyə çalışırsınız. Cavab verəndən sonra videonun ardına baxıb düzgün və yaxud səhv cavab verdiyinizi yoxlaya bilərsiniz. Mə həzə. Bu nədir? Həzə kitabun. Bu kitabdır. Mə həzə. Bu nədir? Həzə qələmun. Bu qələmdir. Mə həzə. Bu nədir? Həzə bəbun. Bu qapıdır. Mə həzə. Bu nədir? Həzə beytun. Bu evdir. Mə həzə. Bu nədir?
Həzə kursiyyun. Bu kürsüdür və yaxud da oturacaqdır, stoldur. Növbəti çalışmamız təmrin əth-thani. İkinci çalışmamız. Burada da yenə suallar verilir. Əhəzə beytun. Bu evdirmi? Cavab veririk. Lə, xeyr. Həzə məscidun. Xeyr, bu məsciddir. Əhəzə miftahun. Bu açardırmı? Lə, həzə qələmun. Xeyr, bu qələmdir. Əhəzə qamisun. Bu köynəkdirmi? Nəam, həzə qamisun. Bəli, bu köynəkdir. Əhəzə nəcmun. Bu ulduzdurmu? Nəam, həzə nəcmun. Bəli, bu ulduzdur. Növbəti səhifəmizə keçid edək. Deməli, dərslərimizi qısa etmək əsas hədəfimizdir, həmçinin də asanlaşdırmaq. Ona görə burada saxlayaq. Gələn dərsimizdə inşallah 8-9-cu səhifədən başlayarıq. Allah asanlaşdırsın. Əssəlamu aleykum və rəhmətullah və bərəkətuhu.